Artıq kiber hücumlara qarşı sığortalana bilərik. Belə ki, ölkəmizdə kiber risklərdən sığorta növü mövcuddur. Bəs bu sığorta növünün üstünlükləri nələrdir? Hazırda bu sığorta növü qurumları, hüquqi şəxsləri və şirkətləri əhatə edir. Ölkəmizdə kiber təhlükələrdən sığorta artıq 3 ildir ki mövcuddur. Sığorta haqqı 200 manatdan başlayaraq risklərə görə dəyişir. Şirkətin fəaliyyətinin və nüfuzunun qaldırılması istiqamətində marketinq xərcləri, digər tutaq ki, hüquqşünasla bağlı olan xərclər və s. xərc qarşılanır və eyni zamanda texniki xəta nəticəsində ola bilər ki, hansı bir işçi texniki xəta elədi və yaxud da ki, elə kiber hücumlar nəticəsində müəyyən bir bazanın silinməsi baş verdi və bununla bağlı baş verə biləcək itkilərin, maliyyə itkilərinin də qarşılanmaq məhz bu sığorta növü ilə mümkündür. Sözü gedən sığorta növü bu sahədə yeni eranın başlanğıcı hesab olunur. Çünki kiber dələduzların auksiyona çıxardığı şirkətlərin məlumatlarını yalnız bu sığorta növü vasitəsilə qaytarmaq mümkündür. Həmçinin burada məsuliyyət təkcə hüquqi şəxslərin deyil, şirkət və korporativ əməkdaşlarının da üzərinə düşür. Maillərdən məlumatlar göndərilir. Əməkdaşlar həmin məlumatları klikləməklə sızıntını önə çıxartmış olurlar. Məhz bu zaman kiber təhlükəsizlik sığortası rolu üzə çıxmış olur. Bu şirkətlərdə maliyyə itkisini, məlumatın sızmasını və bundan əlavə olaraq əməliyyat sistemlərinin dayanmasını kompensasiya etmiş olur. Bu sığorta növü şirkətlər üçün veb səhifələrə verilən hücumlar nəticəsində dəymiş zərərləri, sosial şəbəkə hesablarının oğurlanması, parolların dəyişdirilməsi kimi məqamların bərpası və digər kompensasiyaları özündə ehtiva edir. Onu da qeyd edək ki, sığortanın bu növü könüllüdür. Nigar Babayeva, Zaur Haşimov, Telesəhər.